Avropa əsas üstünlükləri odur ki, təşkilat hansı ki ödənişləri qəbul eləmək istəyir, o ən rahat şəkildə, ən tez şəkildə pulu ani şəkildə öz hesabında görə bilir. Öz istifadəçilərinə rahatlıq yaradır. Yəni istifadəçilər heç bir yerə getmədən, elektron köşk axtarmadan, heç bir şey axtarmadan çox rahat şəkildə internet vasitəsilə ödənişlərini qəbul edə bilir.